Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Ətraf Mühit üzrə Milli Monitoring Departamentinin havanın keyfiyyətini ölçən avtomatik və stasionar monitoring stansiyalarından alınan məlumata görə 20 aprel 2018-ci il tarixində səhər saatlarında Bakıda və Abşeron yarımadasında toz dumanın miqdarının sanitar normaya uyğun olduğu müəyyən edilib. Bu barədə Nazirliyin mətbuat xidmətindən bildirilib. Məlumata əsasən buna səbəb ölkə ərazisinə daxil olan şimal qərb küləyidir.